12 imam 12 imam diyorsunuz ya, 12 imam mı biraz anlatır mısınız? Nedir yani, o kimlerdir o 12 imam? İmam Əli Küfə məscidində namaz qılarkən İbn Mülcəm tərəfindən qılınc zərbəsi ilə ölümcül yaralanır və şəhid edilir. İmam Həsən dırnaqarası xəlifə Muaviyyənin əmri ilə Mədinə şəhərində zəhərlə şəhid edilir. İmam Hüseyn Muaviyyənin oğlu Yezidin əmri ilə Məhərrəm ayının 10-cu günü, yəni Aşura günü Kərbalada öz ailə üzvləri və səhabələri ilə birlikdə başları kəsilərək şəhid edilir. İmam Hüseynin oğlu İmam Səccad Məhərrəm ayının 25-i Mədinə şəhərində Hişam bin Əbdülməlikin əmri ilə zəhərlə şəhid edilir. İmam Məhəmməd Baqir Zilhiccə ayının 7-si Mədinə şəhərində zəhərlə şəhid edilir. İmam Cəfər Sadiq Şəvval ayının 25-i Mənsurun əmri ilə zəhərlə şəhid edilir. İmam Musa-i Kazım Rəcəb ayının 25-i Bağdad zindanında Harun Ər-Rəşidin əmri ilə zəhərlə şəhid edilir. İmam Rıza Səfər ayının 30-u Tuz şəhərinin yaxınlığında Məmunun əmri ilə zəhərlə şəhid edilir. İmam Məhəmməd Təqi Zilqədə ayının 30-u Bağdadda Mötəsimin əmri ilə zəhərlə şəhid edilir. İmam Əli Ən-Nəqi Rəcəb ayının 3-ü Mütəvəkkilin əmri ilə Samirra şəhərində zəhərlə şəhid edilir. İmam Həsən Əskəri Rəbiül Əvvəl ayının 8-i Mötəmidin əmri ilə zəhərlə şəhid edilir. Təəssüf ki, bəziləri tarixi saxtalaşdıraraq iddia edirlər ki, 12-ci imam hələ dünyaya gəlməyib. Lakin həqiqət budur ki, İmam Həsən Əskərinin oğlu olan İmam Mehdi Hicri qəməri tarixi ilə 255-ci ildə Şaban ayının 15-i dünyaya gəlib. Əgər bəzilərinin iddia etdiyi kimi imamın dünyaya gəlmədiyini desək, o zaman görəsən Allah Rəsulunun buyurduğu məşhur hədis dövrümüzdə kimə şamil edilir? Zamanın imamını tanımadan ölən şəxs cahiliyyət dövrünün insanı kimi dünyadan köçmüşdür. 12-ci imam olan Həzrət Mehdini Allah qeybə çəkdi. 12-ci imam sağdır və qeybdən zuhur edəcəyi günü gözləməkdədir.